Burada 2 ədəd implant qoymuşuq. Üzərinə indi 4 ədəd diş qoyacağıq. Burada diş var idi, çəkdik onu. Üzərinə 4 ədəd diş qoymuş olacağıq. İmplantların görünüşü də bunlardır, mən büzgümdən görsək. Bax, bu da görünüş budur. Altda implantlar var. Bunlar da indi bunları bağlayacağıq. Göstərə bilərəm. Bu abatment dediyimiz bu hissələr ki var. Bu abatmentləri bağlayıb üzərinə də metal keramika düzəltmişik. Bu düzəltdiyimiz bu metal keramikaları qoyacağıq. İçi metaldır, üstü keramika. Bunları qoyacağıq. Və bura bu implantlar üzərində metal keramika hazırladıq. Metal keramikanın görünüşü, ağızda görünüşünü göstərmək istəyirəm. Belə bir qayda da köhnə dişlərinin eyni rəngdə, eyni formada eləməyi düşündük. Bağlayın. Bağlayın. Belə bir formada oldu. Dişlərdən narazılığımız var. Dişlərdən narazılığımız yoxdur, deyir pasiyent. Beləcə, indi bu dişləri sementləyəcəyik.